Gürcistanın Bonisi rayonunda qəsdən adam öldürməkdə ittiham olunan 27 yaşlı şəxs saxlanılıb. İstintaqla müəyyən olunub ki, gənc bu il iyunun 4-də Kəpənəkçi kəndində keçmiş ədavəti olduğu 32 yaşlı tanışı ilə görüşüb. Tərəflər arasında baş verən qarşıdurma nəticəsində həmin şəxs odlu silahdan açılan atəş nəticəsində ölümcül yaralanıb. Qətli törədən hadisə yerindən qaçıb. Saxlanılan 27 yaşlı gəncin üzərində keçirilən baxış zamanı odlu silah və 6 patron müsadirə edilib. Günahı sübuta yetirilərsə, onu 7 ildən 15 ilədək azadlıqdan məhrum etmə cəzası gözləyir.